Salam, Bakı Model Elin Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz dinləyicilər, Azərbaycan Rusiya tərəfindən işğal olunması, xalqımızın iki hissəyə parçalanması bir çox sahələrdə olduğu kimi elm və mədəniyyətə də böyük təsir göstərdi. Rusiya müstəmləkə siyasətinə uyğun olaraq Azərbaycanda mədəni inkişafı istəmirdi. Müxtəlif bəhanələrlə onu ləngidirdi. Lakin buna baxmayaraq, bu dövrdə Azərbaycanda elm və mədəniyyətdə bir çox nailiyyətlər əldə olunacaqdır. Beləliklə, 19-cu əsrdə Azərbaycanda təhsil və elmin inkişafı. Marifçi vətənpərvər ziyalıların fəaliyyəti nəticəsində Azərbaycanda təhsil, elm və incəsənət sahələrində mühüm nailiyyətlər əldə edildi. Rusiya hökuməti müstəmləkə əsarəti altına saldığı xalqların təhsilli, elmli, müstəqil fikirli olmasını istəməsə də, Azərbaycanda yüksək intellektli, marifpərvər, millətini sevən ziyalılar yetişirdi. Yeni məktəblər, mədəni marif ocaqları açılırdı. O zaman 19-cu əsrdə Şimali Azərbaycanda təhsil sahəsində baş vermiş əsas yeniliklər nədən ibarət idi? Bu yeniliklərin əsas səbəbləri nə idi? 19-cu əsrin birinci yarısında Rusiya müstəmləkəçiliyi şəraitində Azərbaycanda elm və mədəniyyət sahəsində müəyyən nailiyyətlər əldə olunsa da, 19-cu əsrin ikinci yarısında bu sahə xüsusilə inkişaf etməyə başladı. Demokratik ruhlu ziyalılarımız milli şüurun inkişafı istiqamətində mühüm işlər görməyə başladılar. Şimali Azərbaycan Rusiya tərəfindən işğal edildikdən sonra Çar hökumətinin mədəniyyət və maarif sahəsində siyasətinin başlıca məqsədi ölkəmizə imperiya maraqlarına uyğun gələn təhsil sistemi formalaşdırmaq idi. Əhalini ruslaşdırmaq və imperiya sədaqətli məmurlar hazırlamaq hökumətin əsas istəyi idi. Çar məmurları bölgədə rus siyasətini elə həyata keçirməyə çalışırdılar ki, nəticədə yerli əhali nəinki rus dilində danışsın, hətta rus dilində düşünsün. Это сельская школа развяжет вашим детям язык, научит их понимать хорошо каждого администратора, каждого чиновника, через село проходящего солдата. Солдат? Да-да, именно солдат. Çar hökumətinin Azərbaycana gətirdiyi maarif sistemi silki xarakter daşıyırdı. Yəni, müxtəlif təbəqələr üçün müxtəlif məktəblər var idi. Bununla yanaşı, Azərbaycanda xanlıqlar çağından qalma ibtidai məktəblər, mollaxanalar və mədrəsələr hələ də vəqf əmlakından gələn gəlir hesabına fəaliyyət göstərirdi. Çar hökumətini əsasən bölgələrdə rus məktəblərinin yaradılması maraqlandırırdı. 1829-cu ildə qəbul edilmiş əsasnamə ilə Şimali Azərbaycanda ibtidai dövlət məktəblərinin açılması qərarı alındı. Belə məktəblərdə bölgədəki rus qoşunlarında qulluq edən zabitlərin və idarə orqanlarında çalışan məmurların uşaqlarına rus dilində ibtidai təhsil verilməli, gələcəkdə diyarın idarə olunması üçün kadrlar hazırlanmalı idi. Bu əsasnamə ilə İlk qəza məktəbi 1830-cu ildə Şuşada açıldı. Şuşa qəza məktəbinin açılması ilə Azərbaycanda Avropa tipli dünyəvi təhsilin əsası qoyuldu. Sonralar Bakı, Şəki, Gəncə, İrəvan, Dərbənd, Naxçıvanda və Şamaxı şəhərlərində də qəza məktəbləri açıldı. Bu məktəblərdə təhsil rus dilində olsa da, Azərbaycan dili bir fən kimi tədris olunurdu. 19-cu əsrin ikinci yarısında müxtəlif sahələrdə aparılan islahatlar, o cümlədən iqtisadiyyatın inkişafı, mədəniyyətin inkişafına təkan verdi. Rusiya hökuməti tərəfindən Şimali Azərbaycanda ilk rus dilli orta təhsil müəssisəsi gimnaziya 1865-ci ildə Bakıda açıldı. 1872-ci il 13 may əsasnaməsi ilə Şimali Azərbaycanda bütün qəza məktəbləri 6 illik təhsil müddəti olan pullu şəhər məktəblərinə çevrildi. 1874-cü ildə ibtidai məktəblər haqqında verilən əsasnamənin nəticəsində Azərbaycanda kənd əhalisi üçün məktəblər yaradıldı. Kəndli uşaqlarının oxuması nəzərdə tutulan bu məktəblərdə təhsil yalnız rus dilində aparılırdı. Xalq məktəbləri kimi də tanınan bu təhsil müəssisələri
kənd cəmiyyətlərinin vəsaiti hesabına fəaliyyət göstərirdi. 1874-cü ildə Bakıda ilk qız gimnaziyası fəaliyyətə başladı. Ölkədə ibtidai və orta məktəblərin sayının sürətlə artması müəllim kadrına böyük ehtiyac yaratdı. Açılan məktəblərdə dərs demək üçün müəllim kadrları hazırlanmasında 1876-cı ildə Gürcüstanın Qori şəhərində Cənubi Qafqaz Müəllimlər Seminariyasının yaradılması mühüm rol oynadı. Mirzə Fətəli Axundzadənin və Çerniyayevskinin 1979-cu ildə onun Azərbaycan şöbəsinin açılması müəllim çatışmazlığı problemini müəyyən qədər azaltdı. Seminariyanın Azərbaycan şöbəsinin məzunları arasında Üzeyir Acıbəyli, Nəriman Nərimanov və Cəlil Məmmədquluzadə kimi nadir şəxsiyyətlər olmuşdur. Azərbaycanın təhsil tarixində, xalqın maariflənməsində Rus-Azərbaycan məktəblərinin açılması mühüm yer təşkil edir. Belə məktəblərin açılması inatkar Azərbaycan ziyalılarının təşəbbüsü idi. Belə məktəblər Azərbaycanlı uşaqların orta məktəblərə hazırlanması üçün yaradılmışdı. İlk belə məktəb Bakıda 1887-ci ildə Sultan Məcid Qənizadə və Həbib bəy Mahmud bəyov tərəfindən yaradılmışdı. Digər rus məktəblərindən fərqli olaraq bu məktəblərdə birinci tədris ilində Azərbaycan dili məcburi fən kimi keçirilirdi. 19-cu əsrin 60-90-cı illərində Şimali Azərbaycanda yeni təhsil üsulu, üsuli cədid məktəblərinin yaradılmasına başlandı. İlk belə məktəbi Seyid Əzim Şirvani Şamaxıda açmışdı. Sonrakı illərdə Şuşada Mir Mövsüm Nəvvab, Naxçıvanda Məmməd Tağı Sidqi, İrəvanda və Təbrizdə Mirzə Həsən Rüşdiyə üsuli cədid məktəbi yaratdılar. Bu məktəblərdə tədris yeni üsulla aparılırdı. Əzbərləmə əvəzinə şuurlu mənimsəmə üsulu tətbiq edilir, bədən cəzası verilmir, parta, yazı taxtası, qlobus və digər müasir tədris avadanlıqlarından istifadə edilirdi. 19-cu əsrin ikinci yarısında Azərbaycanda kitabxanalar və qiraətxanaların yaradılması xalqın maariflənməsində önəmli rol oynadı. Bakıda və Gəncədə ümumi istifadə üçün kitabxanalar açıldı. 1894-cü ildə isə Nəriman Nərimanov Bakıda ilk qiraətxana təşkil etdi. Burada yerli sakinlər gündəlik qəzet və jurnallarla tanış olmaq, ən son xəbərləri öyrənmək imkanını qazandılar. 19-cu əsrin ikinci yarısında Rusiya müstəmləkəçiliyi şəraitində Azərbaycanda elm sahəsində də böyük nailiyyətlər əldə olunmuşdur. Şərq dilləri və ədəbiyyatının böyük bilicisi, 19-cu əsrin böyük mütəfəkkiri Abbasqulu Ağabakıxanov Azərbaycan tarixini ilkin mənbələr əsasında bütöv şəkildə araşdıran ilk görkəmli tədqiqatçıdır. Onun Gülüstani İrəm əsərində qədim zamanlardan 1813-cü il Gülüstan sülhünə qədər vətənimizin tarixi ardıcıl şəkildə əks olunmuşdur. 19-cu əsrdə ayrı-ayrı xanlıqların tarixinə həsr edilmiş əsərlər içərisində Mirzə Adıgözəl bəyin Qarabağnamə, Mirzə Camal Cavanşirin Qarabağ tarixi, Kərim Ağa Fatihin Şəki xanlarının müxtəsər tarixi, İskəndər bəy Hazınskinin Qubalı Fətəli xanın həyatı əsərləri də böyük əhəmiyyətə malik idi. Bu dövrdə Azərbaycanda coğrafiya elminin inkişafında məşhur coğrafiya şünas səyyah Hacı Zeynalabdin Şirvani və Abbasqulu Ağabakıxanovun əvəzsiz xidmətləri olmuşdur. Rusiyada şərqşünaslıq elminin yaradılması və inkişafında Azərbaycan alimləri Mirzə Cəfər Topçubaşov və Mirzə Kazım bəy böyük rol oynamışdır. Mirzə Cəfər Topçubaşov uzun müddət Peterburq Universitetində fars dilindən dərs demiş, kafedra müdür olmuş, Rusiya Arxeologiya Cəmiyyətinin Şərq Numizmatikası şöbəsinə başçılıq etmiş, Böyük Britaniya Kral Asiya Cəmiyyətinin həqiqi üzvü seçilmişdi. Dünya şöhrətli şərqşünas alim Mirzə Kazım bəy əvvəlcə Kazan Universitetində kafedra müdürü və dekan vəzifələrində çalışmış, sonra da Peterburq Universitetində elmi-pedagoji fəaliyyətini davam etdirmişdi. 1853-cü ildə Peterburq Universitetində Şərq Dilləri Fakültəsinin açılmasına nail olmuş və onun ilk dekanı seçilmişdi. Mirzə Kazım bəy Şərq xalqlarının dili və tarixi haqqında onlarla əsər yazmış. Türk-Tatar dilinin qramatikası, Dərbəndnamə əsərlərinə görə Demidov mükafatı almışdı. Bu əsərlər alman, ingilis və fransız dillərinə tərcümə edilərək dəfələrlə çap olunmuşdu.
O, şərqşünaslıq elminə verdiyi böyük tövbələrə görə Rusiya Elmlər Akademiyasının müxbir üzvü, Böyük Britaniya Kral Asiya Cəmiyyətinin həqiqi üzvü seçilmişdi. Müasirləri Mirzə Kazım bəyi Rusiya şərqşünaslıq elminin atası adlandırırdılar. Onun əsərləri Almaniya, Fransa və İngiltərənin nüfuzlu jurnallarında dərc edilirdi. 19-cu əsrin ikinci yarısında Azərbaycanda kimya, biologiya və təbiət elmləri sahəsində də müəyyən nailiyyətlər əldə edilmişdir. Kimyacı alim Möhsün bəy Xanlarov Almaniyada Strasburg Universitetində ali təhsil almış, orada elmi araşdırmalar aparmış və kimya doktoru alimlik dərəcəsi almışdı. O, ölkəmizdə neft kimyası üzrə ilk elmi laboratoriya yaratmış və tədqiqatlar aparmışdı. Biologiya, kənd təsərrüfatı və təbiət elmlərinin inkişafında Həsən bəy Zərdabinin xidmətləri böyükdür. O, Moskva Universitetinin təbiət elmləri şöbəsini bitirmişdi. Vətənə qayıtdıqdan sonra Həsən bəy pedaqoji və ictimai fəaliyyətlə yanaşı elmi araşdırmalar da aparırdı. Beləliklə, 19-cu əsrdə Azərbaycana elm və təhsilin inkişafı haqqında qısa söhbət apardıq. Növbəti dərsimizdə də biz Azərbaycan mədəniyyətinin öyrənilməsi mövzusunu davam edəcəyik. Növbəti görüşlərə qədər. Sağ olun.